Niyə bu xəstəliyə qadınlarda daha çox rast gəlinir? Hansı amillər qalxana bənzər vəzin sağlamlığını pozur? Çox düyünlü zob xərçəngə çevrilə bilərmi? Bu xəstəlikdən qurtulmaq istəyənlər suallara tibb üzrə fəlsəfə doktoru Aytən Babaxanova aydınlıq gətirəcək. Bu dəfəki mövzumuz düyünlü zob nədir? Düyünlü zobun yaranma səbəbi nədir? Düyünlü zob həqiqətən mi əməliyyat olunmalıdır? Sualların cavabını verilişimizdə izləməyi unutmayın. Sağlamlıq problemlərimizi ikinci plana atmayaq.